Baxın, bu görüntüləri diqqətlə izləyin. Kim bilir, bəlkə də həmin bu antisanitar vəziyyətdə hazırlanan dönərlərdən çox adam yiyib. Bu qabların yulduğu yer gördüyünüz kimi. Baxın, siz Allah baxın. Görün nə qədər vicdansız insanlar var, üzr istəyirəm ifadəmə görə, nə qədər vicdansız insanlar var sağlamlığımızı belə təhlükə altına atır. Bəzən dönərxanalarda elə vəziyyətin şahidi olursan ki, adam söz tapıb danışa bilmir. Düzdür, bunu hər deyəndə görmək olmur, gizli qalır, gizlədirlər, amma gec-tez üzə çıxır. Söhbət təbii ki, bəzi dönərxanalardan gedir. Antisanitar vəziyyət, necə deyərlər, könül bulandırır. Qida Təhlükəsizliyi Agentliyi dönərxanalarda növbəti dəfə monitoring keçirib, yoxlamalar Səbail rayonu ərazisində fəaliyyət göstərən ictimai yaşa obyektlərində baş tutub. Hansı nöqsanlar üzə çıxıb, sanitar qaydalara əməl etməyənlərlə bağlı hansı tədbirlər görülüb, əməkdaşımız Əhməd Məmmədovun hazırladığı süjeti izləyək. Havalandırma sistemi yoxdur, mətbəxləri antisanitar vəziyyətdə, üstəlik istifadə olunan bəzi məhsulların mənşəyi məlum deyil. Bu mənzərə bəhbəhlə dönəri yeyilən obyektlərdən birində aşkarlandı. Yuma çanağında görürük ki, ümumiyyətlə material asan yolub təmizlənə bilən tipdə deyil. Hansı ki bu material, belə deyək, EHŞ müəssisələrində istifadə olunan daha çox nerj tipli materialla üzlənməlidir. Çünki o rahat şəkildə yulmalıdır. Bu qatıqdan da elə danışmaq istərdim ki, hansı ki qapağı görürsünüz ki, nə qədər paslanıb, pas izləri var və bu qapağı örtüləndə birbaşa məhsulla təmasdadır. Bu gözlə görülməyən ola bilər, amma tərkibində bunun izlər bu kəsiklər olan yerdə mikroorqanizmlərin inkişafı üçün bura münbit şəraitdir və görür ki, artıq qaradı, çirklənib və uzun müddətdir ki, təmizlənilmir. Ümumiyyətlə, bu taxta bu tipdə təşkil olunmamalıdır. Bu avadanlıqda da görürük ki, burada yanıq və pas ləkələri də var. Analoji vəziyyət digər yoxlama aparılan obyektdə də üzə çıxdı. Şirniyyət məhsullarının hazırlandığı məkanda nə şərait ürəkaçan idi, nə də hazırlanan məhsullar. Hazırda olduğumuz yerdə havalandırma sistemi də görünmür. Ümumiyyətlə, istər belə deyək, undan hər hansısa bir xəmir məmulatlarının hazırlanması sahəsi olsun, istərsə də unun saxlandığı sahə olsun, orada havalandırma sistemi mütləq şəkildə quraşdırılmalıdır. Unlu məhsullar hazırlanır. Burada yerdə qoyulmuş, məsələn, un kisəsi var ki, hansı ki birbaşa, belə deyək, döşəmə ilə təmasdadır, hansı ki un kisələrini istərsə də digər qida məhsullarının saxlanması zamanı onların həm döşəmədən, həm də divardan aralı qoyulması lazımdır. İlk dəfədir, yəni mən belə bir yerdə yəni iş götürmüşəm, iş görürəm, yəni məlumatım yox idi. Düzəldəcək, hər şey standartlara uyğun olacaq, remont edirik Allahın izni ilə, yəni çalışırıq, yaxşı olsun. Bunların iradlar nədən ibarət? Yəni stullarımız taxtadır, divar kafel deyil, yəni çox səbəb var da, yəni bunları aradan qaldıracaq inşallah. Yoxlamalardan sonra standartlara cavab verməyən iki obyektin fəaliyyəti dayandırıldı. Söz verildi ki, nöqsanlar aradan qaldırıldıqdan sonra fəaliyyətlərinin bərpasına icazə veriləcək. Əhməd Məmmədov, Mirrəsul Cəfərov, ATV Xəbər.